Məlum olduğu kimi Qarabağ UEFA Çempionlar Liqasının liqa mərhələsinin 7-ci turunda Almaniya təmsilçisi Eintracht üzərində 3-2 hesabla tarixi qələbə qazanıb. Mehriban qadın uşaq sığınacağının sosial şəbəkə hesabında oyunu izləyən azyaşların videosu paylaşılıb. Videoda onların Qarabağın zəfərinə necə sevindikləri əksini tapıb. Əkbər sevincindən bütün sığınacağı oyatdı, paylaşımın rəngində bildirilib. Qeyd edək ki, Əkbər bir müddət əvvəl Qarabağın Ayaskla oyununu sığınacaqda tək izləməsi ilə gündəmə gəlmiş, sonradan klub rəhbərliyi, eləcə də komandanın baş məşqçisi Qurban Qurbanov onunla görüşmüşdü. Ötən gecə UEFA Çempionlar Liqasının liqa mərhələsinin 7-ci turunda keçirilən Qarabağ Eintracht oyununu izləyənlər arasında Azərbaycanın rəsmi şəxsləri də olub. Mantetazın məlumatına görə həmin şəxslər Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri Fuad Ələsgərov və Təhlükəsizlik Şurasının katibinin müavini general-polkovnik Mədəd Quliyevdir. Onlar qələbə qolunun vurulması zamanı emosiyalarına hakim ola bilməyiblər. Qeyd edək ki, bu qələbə sayəsində xalların sayını 10-a çatdıran Qarabağ turnir cədvəlində mühüm sıçrayış əldə edərək play-off mərhələsinə yüksəlmək şanslarını rəsmiləşdirib. Azərbaycanı UEFA Çempionlar Liqasında təmsil edən Qarabağ Futbol Klubunun qazancı artmaqda davam edir. Qitənin ən nüfuzlu klub turnirinin liqa mərhələsində 7 turdan sonra 10 xal toplayan Ağdam təmsilçisinin bu mərhələdə ümumi qazancı 7 milyon 50 min avroya, yəni təxminən 14 milyon manata çatıb. Qeyd edək ki, UEFA Çempionlar Liqasının liqa mərhələsində hər qələbəyə görə klublara 2 milyon 100 min avro, keçəcək üçün isə 750 min avro mükafat ayrılır. Qarabağın klubu Çempionlar Liqasının liqa mərhələsinə vəsiqə qazanmaqla təkcə bu mərhələyə görə 23 milyon 700 min avro, yəni 47 milyon manatdan çox gəlir əldə edib. Beləliklə, Ağdam təmsilçisinin cari mövsüm üzrə ümumi qazancı təxminən 30 milyon 750 min avroya, yəni 61 milyon manatdan artıq məbləğə yüksəlib.